Nizami Gencevi, Ebu Mehmet İlyas İbn Yusif, təxminən 141-ci ildə Gəncə şəhərində anadan olmuş, 1209-cu ildə vəfat etmişdir. Azərbaycan fars dilli poeziyasının klassiki, orta əsrlər şərqinin ən böyük şairlərindən biri, fars dilli epik ədəbiyyatın ən böyük romantik şairi, fars dilli epik poeziyaya danışıq dili və realistik stili gətirmiş sənətkardır. Nizaminin qəhrəmanlıq romantik poeziyası sonrakı əsrlər boyunca fars dilinin istifadə olunduğu bütün ərazilərdə özünü ona oxşatmağa çalışan gənc sənətkarların yaradıcılığına təsir etmişdir. Nizaminin yaradıcılığı Hafiz Şirazi, Mövlana Cəlaləddin Rumi və Sədi Şirazi kimi böyük sənətkarların yaradıcılığına təsir etmişdir. Nizaminin Xosrov və Şirin, Leyli və Məcnun və İskəndərnamə kimi əsərlərinin qəhrəmanları indi də bütün İslam ölkələrində, eləcə də dünyada tanınmaqdadır. Yaradıcılığa dövrünün ədəbi ənənəsinə uyğun olaraq lirik şiirlər, qəsidə, qəzəl və rübailərlə başlayan Nizami qısa bir zaman ərzində öz divanını tərtib etmiş və bir şair kimi məşhurlaşmışdır. Nizami ilk poeması Sirlər Xəzinəsindən başlamış, son əsəri İskəndərnaməyə qədər dövrünün aktual, eləcə də bəşəriyyətin əbədi problemlərinin həllini bir an belə nəzərdən qaçırmamışdır. Bu ölməz Nizami sənətinin humanist konsepsiyasını təşkil etməkdədir. Nizaminin 5 poeması sonralar xəmsə, yəni beşlik adı altında birləşdirilmiş və bu adla yaxın və orta şərq xalqlarının ədəbiyyatlarında məşhur olmuşdur. Nizaminin ilk poeması Sirlər Xəzinəsi xəmsənin başqa hissələrindən fərqli olaraq vahid süjet xəttinə malik deyildir. Amma müxtəlif hikayə və rivayətlərdən ustalıqla istifadə edilmişdir. Xosrov və Şirin poeması Nizaminin romantik əsərlərinin, yəni əsasında roman süjeti duran bitkin obrazlar, qaleriyasına malik poemaların birincisidir. İnsanı ucaldan, onun adını əbədiləşdirən, ülvi məhəbbətin təsvir və təvəllümünü Xəmsə silsiləsinin üçüncü əsəri olan Leyli və Məcnunda özünə yer tapmışdır. Poemanın baş qəhrəmanları insan azadlığı ideyasını qəbul etmək istəməyən cəmiyyət tərəfindən Məcnun, yəni dəli adlandırılmış Qeys və Leyli insanın azad, sevib-sevilmək arzularının təcəssümünə çevrilmişdir. Əsərdə başlıca problemlərdən biri də qadın azadlığına tamamilə yeni baxış təşkil edir. Nizaminin son poemaları olan 7 Gözəl və İskəndərnamə, şairin uzun illərdən bəri kitabxanalarda apardığı, elmi axtarışlarını etdiyi, müşahidələrin məntiqi nəticəsidir. Hər iki əsər tarixi mövzuda yazılsa da, Nizami tarixdən yalnız bir fon kimi istifadə etmiş, əksər hallarda real tarixi öz estetik idealına uyğunlaşdırmışdır. Nizami dühası hər zaman dünya şərqşünaslığının diqqət mərkəzində olub. Ölkəmizdə Nizami sənətinin öyrənilməsi və tanıdılması sahəsində xeyli iş görülmüşdür. Əsərlərini Nizamşünaslıqda yüksək qiymətləndirilən elmi tənqidi, mətni hazırlanmış kitabların nəfis tərtibatda və kütləvi tıraşla nəşr edilir. Nizami Gəncəvi yubileyləri ölkəmizdə hər zaman təntənə ilə keçirilir. Heydər Əliyevin təşəbbüsü ilə 1979-cu ildə qəbul olunmuş Azərbaycanın böyük şairi və mütəfəkkiri Nizami Gəncəvinin irsinin öyrənilməsini, nəşrini və təbliğini daha da yaxşılaşdırmaq tədbirləri haqqında qərar Nizami yaradıcılığının tədqiqi və təbliği üçün yeni perspektivlər açıb. Ölməz sənətkarın 1981-ci ildə Ulu Öndərin bilavasitə təşəbbüsü və iştirakı ilə keçirilən 840 illik yubiley mərasimləri ölkənin mədəni həyatının əlamətdar hadisəsinə çevrilib. Şairin 850 illik yubileyi şərəfinə 1991-ci il UNESCO tərəfindən Nizami ili elan edilmişdir.
2011-ci ildə Nizami Gəncəvinin 870 illik dövlət səviyyəsində silsilə tədbirlərlə geniş qeyd edilib. Prezident İlham Əliyev Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi haqqında sərəncam imzalayıb. 2021-ci ildə şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi tamam olur. Qüdrətli söz və fikir ustadının insanları, daim əxlaqı kamilliyə çağıran və yüksək mənəvi keyfiyyətlər aşılayan zəngin yaradıcılığının bəşər mədəniyyətinin nailiyyəti kimi müstəsna əhəmiyyəti nəzərə alınaraq 2021-ci il Azərbaycan Respublikasında Nizami Gəncəvi ili elan edilib. Bu fikrimi Nizami Gəncəvinin Bərdə haqqında yazdığı sətirlərlə bitirirəm. Bərdə nə gözəldir, necə qəşəngdir, yazı da, qışı da, güldür, çiçəkdir.